çox təcili, cəmi 45 min manata 2 otaqlı kupçalı hazır köç yaşa evimiz çıxıbdı satışa. Mətbəx mebeli, kombisi, radiatorları, yanı hazır köç yaşa vəziyyətdədir. Gətir mebeli yığ və köç yaşa. Bax, belə bir evdir. Alıb kirayə verirəm desən, ən azı 300 manat bunu kirayə verə bilirsən. Qonaq otağını görürsüz, radiatorları görürsüz, cəmi 45 min manata 2 otaqlı. Balaca bir həyəti də var, həyətə maşın girməsə də stol qoyub oturmaq, yeri gələndə qonaq qəbul eləmək mümkündür. Dediyim kimi, hazır köç yaşa vəziyyətdə cəmi 45 min manata yerləşir Xırdalanda. Əmlakçımızla danışın, gəlin evə baxın və götürün. Allah xeyir versin. Sağ olun.